Dövlət Dəniz Agentliyinin keçmiş mətbuat xidmətinin rəhbəri Tural Musebov sosial şəbəkələrdə LGBT üzvü kimi adı hallanan şəhid Şahid Kəlbiyevin ailəsi ilə görüşüb. Bu barədə Musebov öz şəxsi Facebook hesabında video müraciətdə bildirib. Bugün sosial şəbəkədə böyük sürətlə vüsət alan və əleyhimə yayılan məsələlərə münasibət bildirmək istəyirəm. Mən şəhidi təhqir etməmişəm və etmərəm. Mən şəhidimizin ruhuna, şəxsiyyətinə, onun varlığına, onun müqəddəsliyinə xələl gətirən, Azərbaycan milli mənəvi dəyərlərinə uyğun olmayan, milli obrazımıza, Azərbaycan kişisinə, Azərbaycan qadınının obrazına uyğun olmayan hər hansı bir qurumun adının çəkilməsini, o şəhidimizin o qurumla bağlılığını göstərməyə çalışılmasını tənqid eləmişəm. Mən bugün işdən çıxarılmamışam. Mən öz ərizəmdən 14 oktyabrda dövlət qulluğundan işdən çıxarılmamı xahiş eləmişəm və mənim dövlət qulluğuma xitam verilib.